Salam, Real İntervü efirdədir. 12 dekabr Azərbaycan xalqının ümummilli lideri, Ulu Öndər Heydər Əliyevin anım günüdür. Elə bir Azərbaycanlı yoxdur ki, onun həyatında, onun fəaliyyətində Heydər Əliyevin mislisiz rolu olmasın və ölkəmizin elə bir sahəsi yoxdur ki, onun inkişafında bu böyük şəxsiyyətin əli, onun qüdrəti hiss olunmasın. Heydər Əliyev Azərbaycan mədəniyyətinin hamisi idi, himayəçisi idi. Heydər Əliyev Azərbaycan mədəniyyətini təkcə qorumurdu, onu beynəlxalq aləmə çatdırırdı, tanıdırdı. Və onunla ünsiyyətdə olmuş, tanınmış mədəniyyət xadimləri, ziyalılar mütəmadi olaraq xoş xatirələrini bölüşür və bu böyük insanın Azərbaycan mədəniyyəti üçün gördüyü böyük işlərdən danışırlar. Və elə söhbətimiz də Heydər Əliyev və Azərbaycan mədəniyyətindən olacaq. Qonağımız isə Azərbaycan Rəssamlar İttifaqının sədri, xalq rəssamı Fərhad Xəlilovdur. Fərhad müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Bugün Ulu Öndərin anım günüdür və şübhəsiz ki, sizin də uzun illər Azərbaycan mədəniyyəti sahəsində, Azərbaycan mədəniyyəti cəbhəsində onunla birgə çalışmış bir ziyalımız kimi xatirələriniz var. Amma biraz qayıdaq əvvələ. Nəzərə alaq ki, sizin atanız Qurban Xəlilov Azərbaycan Ali Sovetinin sədri işləyib Heydər Əliyevin dövründə. Bax, elə o əlaqələr də, məhz bu əlaqələr də o dövrdən başlayıb. Bu barədə istərdik biraz danışaq. Heydər Əliyev hər zaman Heydər Əliyev oldu. Və bəli, o mənim atamı bu işə dəvət edib və mən deyə bilərəm ki, bütün bu illər ərzində onlar işləyən zaman həmişə böyük hörmətlə yanaşıb ona. Həmişə sizlə danışıb oyuna. O qədər alicənab bu insandır. Və bilirsiniz, onlar işdən qayıdırdı, sonra bir balaca çörəklərin yiyirdi, tezədən çıxırdı iş görməyə. Bu insan demək olar ki, bütün günü işlə məşğul idi. Saat 8-dən sonra tezidən, o 9-dan qayıdırdılar, cürəbədir vaxtdan. Amma yenə deyirəm, bax, bir balaca şam eləyib, tezidən çıxırdılar, başlayırlar iş barəsində danışıq aparmağa. Neynəmək lazımdır, neynəmək lazımdır. Ona görə fantastik bir doğrudan insan idi Heydər Əliyev. Və bir neçə yadıma düşür, məsələ, bayram günündə həll olunurdu. Yəni, hər zaman bu insanlar işlə məşğul idi və əlbəttə bu sistemi yaradan Heydər Əliyev idi. Və o sistem mədəniyyətdə də yarandı. Bəli. Bu, bilirsiniz, mən heç təəccüb eləmirəm, ona görə bizim ilk İncəsənət jurnalımız çıxanda Heydər Əliyevin haqqında böyük məqalə çıxdı bizim jurnalda və o başlanıldı. Mən çağırdım onun haqqında yazanı və dedim ki, sən başlayırsan onun haqqında siyasətçi kimi yox. Ona görə ki, Heydər Əliyevin həyatı başlanıb sənətdən və onun o rəsmdən başlayıb ümumiyyətlə. Sonra gəlib memarlığa çıxıb və memarlığa artıq qabul olunub. Demək istəyirəm ki, bu da təsadüfi deyil. İnsan hələ belə o yolu seçə bilməz. Yəni, Heydər Əliyevin meyli sənətə hər zaman olub. Və mən deyərdim, bütün ömrü sənətlə bağlı olub. Və o sənətə formal yanaşmayıb. O sənəti böyük məhəbbətlə yanaşıb. Daxilində olan məhəbbəti ilə yanaşıb, bilirsiniz? Mən, bəli, həyatım mənim onun vaxtında keçib. Lap gənc vaxtımdan, lap mən deyərdim dəli vaxtımdan. Amma bala-bala sonra mən gəlib çıxmışam, olmuşam normal adam və biz artıq onu ilə o ikinci qayıdışda mən yaxından təmasda olmuşam işimə görə. Amma
Yadıma saldım deyim ki o Sovet vaxtı. Sovet vaxtı üzr istəyirəm çox maraqlıdır. Yəni Sovet vaxtı qadağalar var idi. Məsələn müəyyən rəssamlar elə siz istəyirdiniz ki daha açıq mövzular, sosialist realizmdən uzaq mövzular göstərəsiniz. Bax orada Heydər Əliyevin hansı rolu olurdu ki bu əsərlər yol tapırdı qalereyalara, rəssamlara bir stimul verirdi. Və ümumiyyətlə bəli. Heydər Əliyev çox bu barədə çox diqqətli bir insan idi. Onun şəxsiyyəti elə qurulmuşdu. Baxın, bir şey yadıma düşür. 70-ci illərdə Heydər Əliyev, ümumiyyətlə Heydər Əliyev dünyavi bir insan idi. Onu heç yana bağlamaq yox. Onun gözü açıq, dünyaya bağlanan bir insan idi. Amma əlbəttə, Azərbaycanı ürəklə İstəyən bir adam idi. Bu da təbiidir. Və Azərbaycanın sənətini də böyük məhəbbəti var idi sənətinə. Və bir zaman Heydər Əliyev çox miniaturdan danışırdı. Miniatur doğrudan da şərqdə, dünyada ən, mən deyərdim, incə bir sənət. Və o miniaturdan bir zaman danışır, dəmişə deyirdi ki, miniaturu gələk biz təbliğ eləyik, dünyaya tanıtdıraq. Amma bizim bəzi onun ətrafında olan işçilər düz başa düşmürdü onu. Miniatur gəlib olmuşdu, hamısı miniaturdan danışır, 2 metrilik miniaturlar işləyir, nə işləyir? Axırda Heydər Əliyev qurultaydan sonra yığdı bizi, mərkəzi komitədə görüş keçirdi və dedi katibə, Mərkəzi komitənin kətibinə. Ki, mən ad çəkmirəm. Deyir, adam, mən miniaturdan danışıram, amma belə yoxsuz, nə inirsiniz? Bu miniaturu nəyə çevirmişsiniz? Yəni, o görəndə ki, bu miniaturu, hamısı miniaturu düzgün başa düşməyib ki, bu nə danışır? Necə bunu təbliğ eləmək lazımdır? Bu saxladı bu. Özü bu məsələni qoydu yerinə. Dedi, 2 metrli miniatur olar. Mən özü başa düşürdü bütün o incəlikləri. Əlbəttə. Amma onun yanında olanlar başa düşmürdü. Məsələn, özü də saxladı bu hərəkəti ki, siz bunu ilə miniaturu yıxacaqsınız. Və tamamilə düzgün. Deyək, onun sənətə olan məhəbbəti təbiətdən gəlirdi. Sabahdan öz yerində. Amma o məhəbbət təbiətdən gəlirdi, ona görə o rəsmi, musiqini, özün gözəl sesi var idi. O, qıraq adam kimi sevmirdi, ya siyasetçi kimi sevmirdi. O, qəlblə sevirdi sənəti. Aha. Ona görə də başa düşürdü sənəti. Ona görə də sənətin incəliklərini bilirdi. Və mən sözə deyim, heç vaxt sənət haqqında heç bir layıqsız söz də işlənməzdi. Xoşuna gəlməsəydi. Hətta ən zəif əsəri görsə belə. Bəli, xoşuna gəlməsəydi də heç vaxt. Belə nümunələr var, Fərhad müəllim? Sənət haqqında. Bəli, yəni hansı əsəri görüb, Heydər Əliyev bəyənməmişdi? Yox, mən sizə deyim ki, baxın, 90-cı illərdə keçirik. İlk sərgidir, 93-cü, 94-cü ildir. Heydər Əliyev tezə ikinci qayıdışda görüşür bizi ilə və böyük bir sərgi açılmışdı. Orada cürəbəcürə usulla işlənilən əsərlər asılırdı. Sovetin vaxtında elə əsərlər asıla bilməzdi. Abstrakt əsərlər, modern, cürəbəcürə əsərlər, hamısını biz bu sərgiyə yığmışdıq. Və Heydər Əliyev gəlmişdi bu sərgiyə. O gezirdi sərgiləri, xoşlayırdı. İnanın, mən heyran oldum. Mən özüm biraz o tradisyon işləmirəm də, rəssam kimi. Ənənəvi rəssam deyilsin. Yox, də belə. Yəni, keçmişəm, oxumuşam, amma bir az ayrı üsulda işləyirəm. Və biz bunu ilə çox gezdik, baxdıq sərgiyə. Mən sizə deyim ki, o bütün vaxtını itirdi yeni əsərləri. Hansıları ki, bu görməmişdi. Elə rəssamlar var idi ki, onları tanıyırdı Heydər Əliyev. Onlara baxdı, amma vaxtını itirdi bu yeni əsərlərə. Elə diqqətlə bir-bir onları örgənə-örgənə gezdi.
Sonra sərgidən sonra bir çox vaxt gezdi. Biz çıxanda bir söz dedi mənə. Dedi, bilirsən, mən klasik sənəti sevirəm. Aha. O, bir dənə sözü o oldu. Amma bir dənə təhqir sözü, bu yeni əsərləri, bugün də siz baxan, o vaxt heç rəssamların çoxu onu qəbul eləmirdi. Bugünləri siz görürsünüz mərkəzlərdə, Moskvanın özündə danışanda müasir sənətdən gülürlər, türə-bəcürə sözlər. Yəni, müasir sənət biraz şübhə altındadır. İşlədirlər, hə? Yəni, müasir sənət bir qədər şübhə altındadır da. Bəli. Bahidər Əliyevin alicənablığı, onun şəxsiyyətinin dərinliyi də bundadır. Mədəniyyəti də bunda. Bir dənə çobut söz, bir dənə nalayıq söz istədmədi. Amma dedi, mən sevirəm klasiki. Dedim, əlbəttə, hər insanın ixtiyarı var nəyi sevməyə. Fərhad bəy, Heydər Əliyevlə xarici ölkələrdə də səfərlərdə olmuşsunuz. Mədəni tədbirlər çərçivəsində. Yadınıza qalan məqamlardan istərdik danışaq. Yox, çox məqamlardan danışa bilərik. Yadıma düşür, niyə gülürəm, biz İrandayıq. Gecədir, gəlib çıxmışıq Kiş adasına. İsti cəhənnəm, Şamdan sonra, amma gec gəlib çıxmışıq da. Saat 12-dür, neçədir? Heydər Əliyev deyir ki, mən gedirəm gezməyə, kimin gücü var, gəlsin dalımıza. Baxın. Heydər Əliyev gedir qabaqda, gecə saat 1-dür, dəniz qırağındayıq, qumluqdur, gedir, dalıcın yıxıla-yıxıla gedirlər, katiblər, mənləm kimi, biz də gedirik də, dalıcın. O, gecə saat 2-dür, Heydər Əliyev, o, orada bir gəmi diyanıb, çıxaq dənizə. Çıxaq dənizə, gəldik, qalxdıq bu gəmiyə. Görəm, gəmidə çatdaq var. Şüşədim belə ki, görəsən dənizin dibində nə var da, nə yox. Mən də bu yanda durmuşam. Asta-asta deyirəm ki, orada çatdaq var, bu gəmi belə. Heydər Əliyev, bax, valla, oradan. Asta demişəm, bunu yandımda yanana. Deyirəm, o çatdağı yoxluyuz, görək, bu gedə biləcək bu gəmi ilə. Bunlar başladı göstərmək ki, yox, qorxusu yoxdur. Amma axırda, mən icazə aldım ki, bu jurnalistlar Elmir Axundova idi, kim idi, kim idi, deyirəm, bunlar istəyir çıxsın, mən gedim bunlarla, bunları tək qoymam. Dedi, sən ged bunlarla, gör bunlar nə istəyirəm, dəniz. Biz çıxdıq da, yəni, dənizə. Demək istəyirəm ki, o çox həyatı sevən insan idi. Nəyinə lazım idi o gecə vaxtı getdi? Yox, getdi gezməyə bu istidə. Hamısı, bax, dalıcan yıxıla-yıxıla gedir. Bu uşaq, qabağda gedir, bəli, iradə. Ona görə iradəsi, o söz düzsüz iradə, doğrudan da Heydər Əliyevdə olan iradə mən görməmişim. Heç kimdə. Mümkün deyil onda olan iradə. Elə hadisələr olub o qaydanda, elə anlar olub ki, heç bir insan ona dözə bilməzdi. Amma o dözdü. Fərhad müəllim, Heydər Əliyev qayıdandan sonra, onun Azərbaycana qayıdışından sonra rəssamların həyatında nələr dəyişdi? Yəni, onların sosial təminatında, tutaq ki, emalatxana məsələləri, yəni ittifaqın fəaliyyəti. Yəni, o bir durğunluq dövrü idi də, Sovet dövrü dağılandan sonra. Çətin vaxt idi, bilirsiniz. Müsbət nələr baş verdi? Çox çətin vaxt idi. Heydər Əliyev qayıdanda Azərbaycanın nə imkanları var idi? Heç bir. Yəni, maliyyə imkanları. Çox çətin idi. Bax, yadıma düşür, Səttar Bəhlulzadənin yübileyin keçirdirik və həmin günü Heydər Əliyev Moskvadan qayıdırdı, muzeydə sərgi açılırdı. Düz aeroportdan gəldi muzeyə Heydər Əliyev. Muzeydə gezdi, baxdı, elədi. Gedəndə biz Elçin müəllimlə yola salırdıq onu. Maşına minəndə mən deyim, cənab prezident, siz axşam o hindiki Heydər Əliyev sarayında görüş olacaq da. Orada yaradıcı gecə, Səttarın gecəsi olacaq. O gələcək doğru, demişdi gələcəyim. Dedim, siz orada çıxış eləməsiniz, bu gecə heç
gece olmayacak, dolu olmayacak. Dedi, yaxşı, zəng eləyib deyərəm. Yarım saatdan sonra zəng elədi ki, mən çıxış eləyəcəyim. Baxın, o orada bir çıxış elədi. Bu doğrudan, təbiyyətdən bu insan çox istedadlıydı da. Hər tərəfli istedadlı. Vaxt keçdikcə, biz o vaxtı bəlkə o qədər də başa düşmürdük onun qiymətini. Vaxt keçdikcə biz görürük nə qədər böyük bu insan olub. Nə qədər bu böyük istedada malik olan insan olub. O gəldi, elə bir çıxış elədi ki, heç bir sənət sunaz, onun çıxışı yaxın dura bilməz. Mən açıq deyim sizə, onun səhərsi muzeydə konferans keçirdi. Bizim tanınmış sənət sunazlar, alimlər. Mən tap gətirmədim. Çıxışların ortasında dedim, siz dünənləri Heydər Əliyevin çıxışına qulaq asmamışsınız. Siz nədən danışırsınız burada? Bax, valla, orada ən tanınmış sənət sunazlar oturmuş. Aha. Bax, Heydər Əliyevin şəxsiyyətinin dərinliyidir də. Sənətdən danışır, rəssamdan danışır. Və o qədər də tradisyon sənətkardan danışmır. Amma necə danışdı? O çıxışdan sonra bütün Azərbaycan başladı Səttar Bəhruzadəni axtarmağa. Gördünüz, nə qədər qaldırdı. O, hər bir maliyyə deyən bir şeydir, üstündür o. Bütün insanlar başladı axtarmağa Səttar Bəhruzadəni. O qədər onun çıxışı qaldırdı Səttar Bəhruzadəni. Bu, yenə deyirəm, siyasi bir adama, siyasetçiyə belə çıxış etmək mümkün deyil. Mümkün deyil. Mən yadıma düşür, Heydər Əliyev Moskvaya gələndə adi taksi sürücüdən alimlərə qədər hamısı onun haqqında danışırdı və mən bunun şahidiyəm, hələ belə demirəm. Bax, taksi sürücüsü deyir ki, artıq sizin lider gəlib bura, bu sovetdə qayda qanun yaradacaq. Axşam oturmuşam bir görüşdə, masa arxasında mənim dostum var, Yevgeni Matyagin. O, onkologiyanın demək olar ki, belə ən böyük nümayəndələrdən biri. Bugün də saat o. Axşam gəlib deyir, bu sözün Heydər Əliyev hardan bu incəlikləri bilir bu bizim sənətdə? Yəni maraq göstərirdi, dərindən öyrənirdi. Bizim sənətdə. Həmişə deyirlər, bizimkilər oturur, biri belə oturur, biri elə oturur, Heydər Əliyev oturur. Dəmir kimi otururdu, qulaq asırdı axıra qədər hamısını. Axşam danışanda deyirdi ki, bax Heydər Əliyev oturub tərpənmir, bu yandakilər hamısı biri yıxılıb bu yana. O elə oturdu ona görə, onun üçün maraqlıydı hər şey. Hər söz maraqlıydı onun üçün. Budur. Hər şeyə marağı var idi. O heç şeyi boş bıraxmırdı. Yan. Və bir sualım da olacaq, Fərhad müəllim. Deməli, Azərbaycanın mədəniyyət xadimləri, eləcə də siz kifayət qədər ölkəmizi beynəlxalq müstəvidə tanıtmışsınız. Amma burada Heydər Əliyevin rolu, Heydər Əliyevin qüdrətindən, onun mədəniyyətimizi qoruması və dünyada tanıtmasından biraz gəlin danışaq. Yəni, burada Heydər Əliyevin bir xətti var. Heydər Əliyev, ümumiyyətlə, Sovetin vaxtında çox çətin idi tanıtdırmaq. Yəni, Azərbaycan Sovetin ölkəsi kimi gedirdi? Və mən sözə deyim, bir çox sənətkarların onun köməyi konkret deymişdi ki, bir neçə sənətkar çəcəkdi çox böyük belə çətinliklərə. Ancaq Heydər Əliyevin gücünə onlar deməli qalmışdılar, belə toxunulmaz qalmışdılar da, bunlara toxuna bilmədilər. Onun yəni himayəçiliyi. O zaman bu çox böyük məsələ idi. Bilirsiniz, o zaman dünyaya çıxanda biz çıxırdıq Sovetin adı ilə. Amma Heydər Əliyev əlbəttə o hər zaman Azərbaycanlı idi. Və hər zaman onu göstərirdi. İstər Azərbaycan dili haqqında, istər Azərbaycan sənəti haqqında, həmişə. Və istər, hər bir sahədə
Ona görə əlbəttə onun belə münasibəti və Azərbaycanda mən sizə deyim də niyə dissident olmadı? Heydər Əliyev bıraxırdı, yan keçirdi o şeydən. Bilirsiniz, dissidentliqdən. Amma cürə-bəcürə var idi insanlar, cürə-bəcürə fikirli insanlar var idi. Heydər Əliyev sıxmırdı onları. O onun bu sənət adamlarına verdiği razılıq idi. Bəli. O başa düşürdü bunu. Məsələn Səttar Bəhluzadə tutaq ki, elə dediniz. Ona görə Səttar Bəhluzadə neçə il Səttar Bəhluzadə o qəbul elədi onu. Hə, və o görüşdən sonra Səttar tezədən açıldı. Və Heydər Əliyevə də cürəbəcürə Səttar haqqında sözlər çatdırırdılar. Lazımsız söhbətlər çatdırırdılar. Amma Heydər Əliyev onunla görüşdü də və o görüşdə çox gözəl olanın söhbətləri oldu və Heydər Əliyev Səttar Bəhluzadəni öz ən sevimli rəssamı kimi bax bu gecədən sonra mən dedim o çıxış elədi. Onu ən sevimli öz rəssamı kimi elan etdi. Fərhad müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə görə, belə maraqlı fikirləri, xatirələri bölüşdüyünüzə görə. Minnətdarıq sizə. Deməz, xatirələr çoxdur. Bu insanın haqqında doğrudan da ilk keçdikcə biz görürük bu dahi insan olub. Doğrudan da elədir. Təşəkkür edirik bir daha. Sağ olun. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin Azərbaycan mədəniyyətinə göstərdiyi sonsuz diqqət və himayəçiliyindən danışdıq. Studiyamızın qonağı isə Azərbaycan Rəssamlar İttifaqının sədri, xalq rəssamı Fərhad Xəlilov idi. Salamat qalın.